İyulun 16-sında gecə saat kiradələrində Hacıqabıl rayonu ərazisində işıq sisteminin hassas vəziyyətdə olan Hyundai markalı avtomobil Baş Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidməti alayının 7-ci tağımının əməkdaşları tərəfindən saxlanılıb. Polis əməkdaşları tərəfindən sürücü Kürdəmir rayon sakini, əvvəllər məhkum olunmuş Ramin Məmmədovun və sərnişini, həm yerlisi Yaqub Məmmədovun narkotik vasitənin təsiri altında olmaları şübhə doğurduğundan onlar həkim müayinəsinə dəvət ediliblər. Lakin bu zaman onlar tabiəsizlik göstərib. Bu zaman Yaqub Məmmədov üzərində gəzdirdiyi bıçaqla polis əməkdaşlarına xəsarət yetirməyəcək. Edib. Polis əməkdaşlarının çevikliyi ilə o tərk silah edilib. Sürücünün narkotik vasitənin təsiri altında olması müəyyən edildiyindən barəsində inzibati xətalar məcəlləsinin 333.1-ci maddəsi ilə protokol tərtib olunub. Onlar araşdırma aparılması üçün Hacıqabıl rayon polis şöbəsinə təhvil verilib. Polis şöbəsində şəxs axtarış zamanı Yaqub Məmmədovun üzərindən 40 qram marixuana, Ramin Məmmədovdan isə heroin və metamfetamin. Avtomobilə baxış keçirilən zaman isə elektron tərəzə aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Xanım Mircəfərli, Aydın Yavərzadə, Dünya TV.